Baxın, mən deyir, Allahsız casusam. Mən sizi yoldan çıxardaram. Mən sizlə oynaşaram, üzr istəyirəm, estağfurullah. Hamınızı qurban olarsınız, kölə eləyərəm. Yaman mənəm, nəm, alov mənəm. Bu, bizə nə adiyyatı var? Biz Allah böyükdür, şəhidlərimiz ucadır, analar müqəddəsdir, ləyaqət, namus sözlərinlə 5-6 ay bundan qabaq torpaqlarımızı azad eləyən milləti, düzdür? İndi bizim təmsilçimiz orada şeytan obrazında çıxış edir, şeytanı sözlər deyir və nümunəsi kimdir? Milyonlarla insanın qətlinə bahis olan faşizm rejiminə qulluq eləmiş casus, Matahari və öləndə bilirsiniz də gülləliyin adamı deyir ki, Fransız və qalib, düzdür, fransızlar da olan taid elə. Amma Fransız zaman qalib və bu adamın əyağında minlərlə nə gözürlə ki, Avropa bunlara səs verəcək. Və yaxud da orada o bayrağı olan münasibə, mən nəsə oradakı bir oxuyan qızdan başqa deyəsən, nəsə o komandada heç bir Azərbaycanlı yox idi. Yəni o bayraq qədrini bayraq bilənin əlinə vermək lazım. Baxın, mən bu tənqidi 3 gün qabaqdan, yəni o yarışdan qabaqdan, çünki belə bir fikir var idi ki, ola bilsin ki, qalib gələcələ, bizim bəzi sektor nümayəndələri ağıl verirlər. Tural bəy, çadrayla gedərlər, çadrayla gedərlər. Sonra Ukraynalı, Bolqarstanlı tam belə klasik geyimdə çıxmışdı, 100 xalda bizdən çox yığdı. Bizim münsiflər bizə verdi 30 xal, o boyda münsif nədir? Deyənməsiniz ki, qaracama, münsif de sənin musiqinin qiyməti, sənin sözünün qiyməti, xoreografiyanın qiyməti 30 xal, ən çox verən Rusiya idi 8 xal, qalan 2 xal verdilər. 30 xalda 500 milyona yaxın Avropa əhalisi sənə verdi 30 xal. Bəs salam, budur sən. Və bilirsiniz də məlum oldu ki, bunu Hollandiyalıya yazdırıblar. Hollandiyalılar öz cinslərini müəyyən edən biblər ki, kişidirlər, qadındırlar, ya nədirlər. Sən niyə bizim bu qədər bəstəkarımız var, bu qədər söz yazar, niyə öz dilimizdə orada oxumursan, niyə milli geyimimizdə çıxmırsan? Bəzələdik, qardaş, mənim xalqım, mənim təmsilçim o xanımlar deyil, ola bilməz.